Choose the correct variant. Doğru variantı seçin. She invited all her friends, but all them could come to the party. Hər iki tərəfdə of ilə istifadə olunur və özündən sonra cəm ismin işləndiyi variantı seçməliyik. A variantında each of ifadəsi doğru götürülsə də, ikinci tərəfdə every of ifadəsi yanlışdır. B variantında all of ifadəsi doğru olsa da, nobody törəmə vəzifələrindən sonra biz of yaza bilmədiyimiz üçün yanlışdır. C variantında both of ifadəsi doğru olsa da, every of ifadəsi yanlış olduğu üçün səhv götürülür. Və D variantında all of ifadəsi doğru olsa da, no of ifadəsi düzgün deyildir. Düzgün cavabımız Y variantı götürülür, both və neither. She invited both of her friends. O dostlarının hər ikisini dəvət etdi, but neither of them could come to the party. Lakin onlardan heç biri qonaqlığa gələ bilmədi. Həm tərcümə baxımından, həmçinin qrammatik cəhətdən düzgün cavabımız Y variantı götürülür.